2 Karagarayev, 5 Maxim Medvedev, 6 Simeon Slavchev, 7 Innocent Megara, 11 Mahir Medetov, 14 Kapitan Reşat Sadıqov, 17 Abdullah Zubov, Latviya Futbol Federasiyasından. Və rəqib komanda Şerifin heyəti, buyur Pərviz. Beləliklə, qonaq komanda qapıda 33 nömrə Sergey Paşenkadır. 4 Petru Raku, 9 Jo Santos, 15 Cristiano, 18 George Zonda Azərbaycan futbolunun məbədində deyəlim və maç başladı Qarabağ uğurlar. Qarabağda 2 əvəzləmə var. Ötən oyunla müqayisə etdikdə onlardan biri. Əks hücumlara diqqət yetirmək lazımdır. Əks hücumlarda diqqətli olmaq lazımdır. Rəşad Sadıqov rəqibin üzərinə gedib zərbə vurmaq imkan vermək olmaz. Wagner. Dortmund, Monaco, Brügge. Bu hücumu izləyək. Zubir topladı. Zubir cərmə meydançasına girir, ötürmə etmək olar. Zubir, Zubir, cərmə olacaq mı? Cərmə və gol! Yetər ki, gol buraxmayaq. Qolun təkrarını bir daha izləyək. Zubir, bu qolu Zubirin də ayağına yazaq həm də. Onun ötürməsindən sonra qaydan top. Maxim özdə sol ayaq ilə. Bax belə. Ozobic. Sanki bu qoldan... Bir qədər də ruhlandılar Qarabağın futbolçuları. Mahir Mədətov qırığı ilə. Maxim Medvedev cərmə meydançasına baxdı. Ötürməsi miqar istiqamətində müdafiəçilər qarşılayır. Mahir Mədətov topu yerə indirdi. Zərbə vurmaq olar. Mahir! Qapçı! Ayağının çölü ilə topu 9-luğa istiqamətləndirmişdi. Və qapçı Paşenka yaxşı oynayır. Gücdən zərbə. Gücdən zərbəsini kimin üzərinə yenə Rəşadı boş buraxıblar. Qaydan top mu? Yox! Oy, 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 oy. Geriyə idi. Rəqibin hələ qapı istiqamətində bir təhlükəli zərbəsini xatırlamıram. Olmuyor. Bir zərbə var. Buradan gözəl hərəkət alqış da aldı. Yox, ötürməsi. Ama sonluq sənlən kimi alınmalı. Ötürməsi istədiyi kimi. Ama topa da keçirdi yenə. Zubir. Emegara və qapçı. Ötürmə cərimə meydançasına. Başla zərbə! Lazım olan nəticəni artıq təmin edib Qarabağ. Alı vaxt olmayacaq bu dəqiqdir. Qolun təkrarını izləyək. Müxtəlif rakuslardan. Geriyə, möhtəşəm sən geriyə. Oğulsan geriyə baş işlətdi. Sözün hər mənasında bu epizodda. İşte ama bu artıq sırf oyuna müdaxilə mənasında edilən bir əvəzləmədir. Məcburdur bu müdaxilə eləməyə Goran Sablic. Qarabağın hücumu Zobic. Gol! Hesap. Bundan sonra Şerifə 2 gol lazımdır. Qrupa çıxmaq üçün ama... lazım olan qollar heçməyə lazım deyil. Təbii. Gəl o barədə danışmayaq. Danışmayaq. Onu dilə gətirməyək. Qarabağın vuracağı qollardan danışaq. Antun Balişin oyuna girməsindən dərhal sonra o devam eləyir və bu arada Emegara yaxın sözdə başlayır. Ötürmə gəlir və qapıçı oynadı topu. Ədavi, o da müdafiədə səhvsizdir. Sağ cinaha doğru Delaş, dərhal köməyə gəldi. Ötürmə cərbə meydançasında Maxim Medvedev qayıdan top, zərbə vurmaq imkan vermək olmaz zərbə. 2 gol vursun Şerif, buna inanmaq istəmirəm. Delaş topladı, Megara oyundan kənar vəziyyətdədir, qapıya birbaşa zərbə.